Belə bir şans İctimai TV kanalı sizin qarşınıza gətirib ki, ulduz olmaq istəyirsinizsə, əgər gözəl yumor hissiniz varsa, orijinal düşüncəniz və iti beyniniz varsa, bu halda qoşula bilərsiniz. Yeni bir vaxtıya gəlir, hər kəs üçün və hər kəsin iştirakı da təbii ki, nəzərə tutulub. Komedi Bazar İctimai Televiziyanın efirində yeni mövsümdən start veriləcək. Amma indidən artıq kastinglərə başlanılır, bu barədə söhbət edəcək, bu barədə de bizim qonaqlarımız var. Təbii ki, həmin layihənin yaradıcıları bizim qonaqlarımız. Mən istəyirdim elə qonaqları da tamaşaçılarımızın nəzərinə çatdırım. Münsiflər heyətinin üzvü, Komedi Bazarın təsisçisi və layihə rəhbəri Teymur Kərimov, eyni zamanda senarist, bədii rəhbər Ələkbər Əliyev. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Xoş gününüz olsun. Xoş gəlmisiniz. Zəhmət olmasa bizə layihə haqqında daha ətraflı, daha doğrusu tamaşaçılarımıza daha ətraflı məlumat verərdiniz ki, bu layihə nə layihəsidir, bu layihənin təbii ki, məqsədi nədir və necə faydalanmaq olar? Komedi Bazar. Adi bizim bildiyimiz, yəni çox dərinliyə girmirəm ki, hamı rahat başa düşsün də söhbət nədən gedir. Adi stand-up yarışması kimi bir şeydir, amma bir neçə istisnaylı. Çünki bizdə sadəcə stand-up deyil, istənilən bacarığı, yetərli ki, bu bacarıq yəni insanları güldürə bilsin. Bəli. Bu bacarığı, istedadı olan insanlar gəlib bizim layihəmizdə iştirak edə bilər. Yəni bu qısa dedim, məqsəd nədir? Janglör də ola bilər. Yeni janglör də ola bilər, mahnı söyləyə bilər, aşbaz ola bilər. Məsəl üçün, biri Yusufu dəvət eləyirik, bayaq bizdən qaba burada olan. Neçə dəfə dəvət eləmişik, gəlmək istəmir. Əsas odur ki, yumor hissi güclü olsun. Yumor hissi ən azı bizimkindən güclü olsun. Siz mi Yusufu başqa məqsədən dəvət eləmək istəyirsiniz? İstəyirsiniz ki, orada bir başa olan kebablardan dadına baxasın. Əsas budur, düz deyir. Mən sizə bir söz deyim, mənə elə gəlir ki, siz də bugün Miri Yusufu başqa məqsədən dəvət eləmişsiniz. Çünki bütün Azərbaycan bilir ki, mənim kebaba qarşı necə həssaslığım var. Səhər saat 9-da mən efirdən 5 dəqiqə bax kebab haqqında informasiyanı, bilgiləri dinlətdirmək bilmirəm. Mən sizə parodiya eləyəcəm. Biz məqsədimizə nail ola bilmədik. Biz düşündük ki, səhər tezdən bəlkə kebab yeri alınmadı. Ona görə biz elə ona görə gəlmişik, deyə bura. Komedi Bazarına biz yemək yeməyə gəlmişik. Əslində mən burada uzaqda yaşamıram. Mir Yusif bizim evdən keçirdi. Kebablar bizdədir. Ağa, nə deyirsən? Bəlkə yolu üstü gedir, kebablardan biraz götürək. Biz bu acı yeməkdən açacaq. Amma istəyirdik ki, təbii ki, layihə haqqında insanlar necə qoşula biləcəklər həmin layihəyə, kastinqlərə necə qoşula biləcəklər. Kebabı götürür, münsiflər heyəti. Kebabı yaddan çıxardı. Hələlik yaddan çıxardı. Hələlik yaddan çıxardı. Deməli, ayın 14-ü, 15-i, bu ayın 14-ü, 15-i. Bəli, mayın 14-ü, 15-i, bu həftənin sonu. Bizdə kastinqlər başlayır artıq. Artıq kastinglər, müraciətlər var, həddindən artıq çoxdur. Yəni, fikirləşdiyimizdən çoxdur. Biz buna sevinirik. Üç deyəndə əmin gəlməyəcək. Hal-hazırda 60-70 nəfər civarında müraciət var. Və biz bu kasting əsnasında əsas heyəti seçəcəyik. Bu əsas heyət sentyabr ayından bizim yeni sezonumuz başlayır. Çünki bilməyənlərə demək istəyirəm ki, bu Komedi Bazarın İlk deyil, ikinci sezonudur. Birinci sezonu sadəcə mediyadan qıraq, gizli eləmişdik. Niyə görə? Test idi bizdə. Test idi. Baxdıq, yoxladıq, xoşumuza gəldi nəticə. Və bu ikinci sezonun nəticəsində bütün iştirakçılardan, iştirakçıların sayı məhdudiyyətsizdir, kim istəyir, yaşdır, cinsdir, irqdir, dindir, heç bir məhdudiyyət yoxdur. Kim istəyir, gəlsin, iştirak eləsin, qazansın, halal pulunu qoysun cibinə, geçsin bir Yusufə yemək sifariş eləsin, nə qədər istəyir. Hara gəlsin, onu da deyərsin. Interkontinental Oteldə Zərif Əliyev köşəsində yerləşən bir ünvandır. Hamı tanır Interkontinental Otel, sponsorlar. Və təbii ki, bizim mükafat fondu 2000 manatdır. 2000 manat, yəni bu həqiqətən mükafat fondu deyəndə ki, üzr istəyirəm, qalib 2000 manat. Mükafat fondu cəmat elə bilər ki, hamının arasında bölürük, adam başı 72 köpüyü üçün. O da az deyil. Sən üçün həm. Buyurun. Teymur bəy, buyurun, Ələkbər bəy, siz fikrinizi bitirin. Ələkbər bəy, fikrinizi bitirin.
Ha, böyle, mən fikrimi bitirdim. Deməli, iştirak edib, amma təbii ki, burada əsası bu söhbət bu maddiyyətdən gedmir. Çünki belə bu cür layihələrə gələn insanlar gənc sözünü bilərəkdən demirəm. Çünki bizim bu layihəyə hətta 70 yaşımız var. Yenə də qoşula bilərsiniz. Biz, yəni bizdə yenə deyirəm, məhdudiyyət yoxdur, yaş məhdudiyyəti yoxdur bizdə. Burada, yəni... Necə deyim sizə, popülarlıq qazanmaq, öz fərasətinizi göstərə bilərsiniz bizim layihədə. İstedadınızı göstərmək üçün. Çünki burada istedaddan əlavə fərasət də lazımdır. Adam var, istedadı var, amma göstərə bilmir. Bəli. Yəni, o bacarıq yoxdur. Bizdə təkcə layihə deyil, gəl məni güldür, mən sənə pulu verim, ya da popülar ol, get. Yox, biz... Bir növ məktəb kimi yaradmaq istəyirik. Əslində, bu axı özü də nailiyyətdir. Yəni, insan əgər bura qoşulursa, kimsə öyrənmək istəyir, birinci hazır cavablığı öyrənməlidir. Və anında tez, gülməli cavab vermək. Ümumiyyətlə, bunu... Müəllim, görürsünüz, oturur burada. Heç kəsə söz deyilmir, heç alıq vermir. Hə, bəli. Ürəyə doldu, qoy Teymur bəy bunu cavab. Yox, yox, mənim ürəyim boşdur. Teymur bəy, münsifər heyəti haqqında maraldır. Kimlər olacaq münsifər heyəti? Kimlər münsifər heyəti olacaq? Və nəyə görə seçiləcək? Hansı, təbii ki, istedadına görə, istedadına necə qiymətləndirəcək? Bu barədə istəyirik siz də. Deməli, bizim artıq komandamız bəllidir. Mən olacam, Ələkbər müəllim olacaq. Bir də Cavid Qurbanov. Cavid Qurbanov 20 ildən artıq Moskvada çalışıb, TNT kanalında. Senarist olub, Naşa Raşa, Comedy Club, Simeon Slipakov və s. Onların senaristi olub. Çox güclü bir... Bizim üçün yəni bu torpedo, bizim lokomotiv irəlidə gedən bir senaristdir və çox yəni belə güclü yumoristdir. Yəni mən uşaqlıqdan, məndən böyükdür yaşda, mən uşaqlıqdan baxırdım, yəni Naşa Raşa deyirdim ki, superdir. Kimisə yəni həqiqətən bir talantı var. O çox belə bir maraqlı insandır və dördüncü adam bizdə hər dəfə dəyişiləcək. Dördüncü jüri ictimaiyyədən də jürilər olacaq. Yəni, bu əli ki, biz onu açıqlamayaq, amma yəni sizin kanalınızdan da iştirak edəcəklər və ümumiyyətlə biz istəyirik ki, Azərbaycanda bütün tanınmış və yumora da aid olmasa, amma belə istedalı insanlar bizimlə bir yerdə bir iştirak etsinlər, baxsınlar, ləzzət alsınlar. Siz nə düşünürsünüz? Bax, bu layihə ölkəmizdə gülüş səviyyəsinin keyfiyyətini artıra biləcəkmi? 100%. Və, məsəl üçün, istedadlı insanların, istedadlı kadrların komediya sahəsinə gəlməyinə səbəbkar ola biləcəkmi? 200%. Nə gözəl. Əslində, bu onda yaladır. Əslində, maraqlıdır. Yəni, layihə olaraq çox maraqlıdır və həmin o istedadları aşkar etmək, onları üzə çıxartmaq, onları bölgələrdə bəs necə? Orada müraciət edənlər varmı? Bəs bizim əsas məqsədimiz bu layihəni təkcə Bakı ilə bağlamayaq. Yəni, ancaq Bakı olmayacaq. Bölgələrdən nəinki müraciət? Biz özümüz bölgələrə gedib, orada da kastinglər keçirmək fikrindəyik. Çünki bizim bölgələrdə həddindən artıq çox istedadlı gənclər var, insanlar var. Yəni, bunları üzə çıxartmaq da bir az çətindir, çünki bizdə özünüz bilirsiniz, məndən yaxşı bilirsiniz hər halda. Bu televiziya məkanı, təəssüflər olsun, Bakıya kapanıb. Yəni, bundan o tərəfə çox çıxmır. Yəni, bizdə əsas məqsədlərdən biri məhz bölgələrə çıxmaqdır. Artı, bizim layihənin iştirakçıları qalib oldu, olmadı. Yəni, indi tutalım, sezon başlayır, 12 efir olacaq, 12 turdur. 12 tur nəticəsində bizim qalib müəyyən olacaq. Bu 12 tur ərzində və ondan sonraki həyatlarında bizim iştirakçıların təbii şəxsi həyatdan söhbət gedmir. Təbii ki, işləyir. Bizim iştirakımız olacaq, çünki biz bunları sonuna qədər yönləndirəcəyik. Bunlara konsert təşkil eləməkdir. Proqram yazmaqdır. Misal üçün, yaxşı nəsə bacarığı varsa adam video çəkə bilir, gülməli video. Video çəkilişlərində kömək eləmək. Adicə komersiya, komediya filmlərinə maraqlı senarilərin yazılmasına, həqiqətən gülüşə səbəb olacaq, ağıllı, daha intellektual meyilli gülüşə səbəb. Biz buna ümid edirik. Çünki indi yalandan deyək ki, bilirsiniz, biz ilk efirimizdən, bax, siz dediyiniz, sadaladığınız kimi insanlar üzə çıxacaq, yəni o da yalan ola bilərdi, tək ki, olsun. Amma biz əlimizdən gələnə eləyəcək ki,
vaxt gəldikcə belə gəncləri yetişdirir. Ən azından buradan 1-2 ulduz çıxsa, bu digər gənclərə də böyük motivasiya olacaq. Əlbəttə. Kim ulduz olmaq istəyirsə, o da məmnuniyyətlə sizə qoşulacaq. Amma ulduz... Sentyabr gözləyə də biz, hə? Sentyabr gözləyə, özür istəyirəm, ulduz dediyimiz, yəni bilirsiniz, hal-hazırda təəssüflər olsun. Bəli. Bir çox ulduzlar var, bu sosial mediyadan söhbət gedir. Hansı ki, buna olmağa layiq deyirlər. Yəni, kimsə çıxıb bayağılıq eləyir, insanlar da onu izləyir və dəstəkləyir. Deyir ki, hə, nə yaxşı ki, sən varsan. Bunun səbəbini hamımız bilirik də. Yəni, insan deyir ki, hə, bu məndən də pisdir, mən bunu dəstəkləyim. Amma biz çox əlimizdən gələn eləyəcək, çalışacaq ki, normal səviyyədə bir nəsə kontent verək. Həm də sosial şəbəkələr üçün. Çox gözəl təşəbbüsdür. Komedi Bazar İctimai Televiziyanın etində sentyabrda 23-dən olacaq. Qaydaq mı bu söhbətlərdə? Qaydaq yemək söhbətinə. Qaydaq yemək söhbətinə. Turist gəlsə, xaricdən bir qonaq gəlsə, ona hansı yeməyimizi təklif edəyərdiniz yeməyə? Oh! Siz hələ sual verdiniz. Mənim adətən, məndə də... Güman ki, gəlir də qonaqlarımız da gəlir, belə olur. Dəfələrlə qonaqlarımız gəlir, tez-tez qonaqlarımız gəlir. Təəssüflər olsun ki, mən bir yeməyin adını çəkə bilməyəcəm. Çünki, yəni, alınmır. Mən, misal üçün, kebab desəm, səbətin xətrinə dəyər. Səbət desəm... Səbət haradan yadır. Səbət mənim daima yadımdadır. Səbət olub, yaxşı. Çatacağım da. Yox. Vaxt yoxdur. Onda gedirdi. Səbət deyəcəm, dolma var. Dolma deyəcəm, xaş. Təəssüf efirimizin sonudur, yoxsa bu bizim mətbəximizin sadalımızın? Yaxşı, səbət, səbət. Səbət. Temir bəy, siz? Kutab. Kutab. Səbət kutabı. Qarın kutabı, yoxsa göy kutabı. Göy kutabı, peyndir, o, gəşəng, super peyndir. Balqabaq. Oh, balqabaq kutabı amma içində narla. Bəh, bəh. Nəzərə alacaq. Balqabaq kutabı amma içində balqabaq olmaz. Buradan anama salam deyirəm, balqabaq kutabı içində narla. Hazırlayacaq. Axşam gözləyirəm. Biz sizlə görüşəcəyik, biz süpürə baxırıq. Mütləq şəkildə, dəri təşəkkürlər, minnətdarıq. Nəzərinizə çatıraq əziz tamaşaçılarımız, İctimai Tele kanalında Komedi Bazar layihəsi olacaq və ayın 14-15-i, bəli, kastinglər gedir. Siz də qoşulun, əgər özünüzü həqiqətən buna layiq görürsünüzsə. Bugünkü qonaqlarımız Komedi Bazarın təsisçisi və layihə rəhbəri, Müsifrə Heyətinin üzvü Teymur Kərimov və eyni zamanda senarist, bədii rəhbər Ələkbər Əliyev.